Aprelin 29-da Bakıda və Abşeron yarımadasında havanın dəyişkən bulutlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi gündüz arabir güclənəcək. Rayonlarda hava şəraiti əsasən yağmursuz keçəcək. Lakin bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Bakıda və Abşeronda gecə 10-13, gündüz 18-23 dərəcə isti olacaq. Naxçıvan Muxtar Respublikasında gecə 11-16, gündüz 23-28 dərəcə isti olacaq. Yuxarı Qarabağ rayonlarında gecə 5-10, gündüz 13-18 dərəcə isti olacaq. Qazax Gəncə zonasında gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Balakən Zaqatala Quba Xaçmaz zonasında gecə 9-14, gündüz 17-22 dərəcə isti olacaq. Mərkəz Aran rayonlarında gecə 11-16, gündüz 23-28 dərəcə isti olacaq. Cənub bölgəsində gecə 12-15, gündüz 18-23 dərəcə isti olacaq.